Arif Babayev 20 fevral 1938-ci ildə Ağdam şəhəri yaxınlığındakı Sarıhacılı kəndində anadan olmuşdur. O, 1962-ci ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət İnstitutunu bitirib. 1963-1966-cı illərdə isə Azərbaycan Dövlət Filarmoniyasında təhsil almışdır. 1966-cı ildə Azərbaycan Dövlət Opera və Balet Teatrında çalışıb. Sonralar Arif Babayev Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində təhsil almışdır. Əvvəl Azərbaycan Dövlət Filarmoniyası, sonra isə Azərbaycan Dövlət Opera və Balet Teatrında solist kimi dəvət olunmuş. Burada teatr səhnəsində muğam operalarında çıxış etmişdir. Arif Babayevin ifasında bütün muğam dəstgahlar səslənmiş və lentə alınmışdır. O, 1982-ci ildən Bülbül adına orta ixtisas musiqi məktəbində ilk muğam müəllim kimi çalışmaya başlamışdır. Sonrasında isə 1984-cü ildə muğam müəllimi kimi Azərbaycan Dövlət Konservatoriyasında işə başlamışdır. 1990-cı ildə tarixdə ilk dəfə olaraq muğam professoru adına layiq görünmüşdür. Xalq artisti Arif Babayev hazırda Milli Konservatoriyanın muğam kafedrəsi müdiridir. O, eyni zamanda Xəzər Universitetində də muğam dərsləri vermişdir. Onun yaradıcılığında şur, seygah, muğam, dəstgahları, arazbarı, Qarabağ sis kəstəsi, zərbi muğamları xüsusi yer tutur. Arif Babayev 1978-ci ildə Azərbaycan SSR-nin Əməkdar Artisti fəxrinə adına layiq görülmüşdür. Sonrasında 1989-cu ildə isə Xalq Artisti fəxrinə adına layiq görülüb. Arif Babayevə 1998-ci ildə Şöhrət Ordeni, 2008-ci ildə isə İstiqlal Ordeni verilmişdir. O, 2010-cu ildə Qızıl Çınar Beynəlxalq mükafatına layiq görülmüşdür. 2018-ci ildə isə Şərəf Ordeni ilə mükafatlandırılmışdır. Arif Babayev 1967-ci ildən bu yana 6 filmdə yer almışdır.